Özü üçün şəxsi mülk axtaran izləyicilər yaxın əyləşin. Masazırın giriş hissəsində, əsas prospektdən hardasa 100 metr məsafədə. 2 mərtəbə, 5 otaq. Bax, birinci mərtəbədə monolitdir, ikinci mərtəbədə monolitdir. Dörd bir tərəfi qoşa daşdır. Sot yarımda tikib, super keyfiyyətli tikindi. Tam mülkiyyət kupçası. Deməli, qəşəng geniş həyəti var, podvalı var, 5 otaqdır. Həyətini çək göstər, bax, həyətində maşın salmaq üçün burada pultla qalxıb düşən qapı, burada əlavə qladovkası, balaca xudmani bir yer hazırlanıb. Qiymət çox əla bir qiymətdir. Təcil olaraq satılır. Masazırın giriş hissəsində. Prospekt yola çox yaxındır və çox yüksək dərəcədə keyfiyyətli. Həyətin hasarlarının belə fundamenti karkaz betonla tikilib, yəni o dərəcədə. Evin sağ-sol hissələri açıqdır. Birinci mərtəbə monolit, ikinci mərtəbə monolit, tam mülkiyyət kupça, əla təmir, bahalı mebellər. Mebelsiz satılır, sadəcə mətbəx mebeli qalacaq. Deməli, daxil oluruq evə. Dəyərli izləyicilər, deməli, evin birinci mərtəbəsinə daxil oluruq. Bütün ev birinci mərtəbə döşəmə istipoldan ibarətdir və yer monolitdir, ikinci mərtəbədə monolitdir. Birinci mərtəbəyə daxil olur, bax görürsüz geniş foyeni. Evin ümumi sahəsi, içərisi, yaşayışı 184 kvadratdır, sot yarım torpaqda tikilib. Daxil oluruq birinci mərtəbəyə, qonaq otağına. Evin səliqəlini görürsüz. Geniş, iri, çox səliqəli, çox gözəl bir arası var. Qiymət çox əla bir qiymətdir, super bir qiymətdir. Bazarda belə mənzilləri heç vaxt o qiymətə satmırlar. İkinci mərtəbəyə qalxan pilləkənlərin aşağısıdır. Burada kombi yeridir, əlavə orada avadanlıqlar yığılıb. Çox çəkib dərinliyə getməyə ehtiyacı yoxdur. Birinci mərtəbədə sanitar qovşağımız, təmir səviyyəsini görürsüz, bahalı qapıları olsun, aboyu olsun, bütün istifadə olunanlar bahalı materiallardır. Və burada birinci mərtəbədə bir yataq otağı. Hörmətli izləyicilər, bu evin satış qiyməti bu gün üçün 172 min manat, real alıcı endirimi olacaq. Və burada da yerləşir bizim mətbəx. Daxil oluruq burada biz mətbəxə. Mətbəxin genişliyini görürsüz. Döşəmə istipol, qəşəng bahalı mətbəx mebeli. Hardasa 5 min manata yaxın bu mətbəx mebelinə pul verilib və burada da döşəmə istipoldur. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 dənə iri yataq otağı var. Çox super geniş otaqlardır. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxanda burada foyesidir. Foyedən eyvana çıxışdır. Yəni başqa yerdə olsa buranı da bir otaq eləmək olardı, amma ehtiyac yoxdur burada. Kvadrat çox genişdir, çox iridir. Burada bizim bir yataq otağı. Yataq otağının böyüklüyünə bax. Geniş, çox geniş yataq otağıdır. 172 min manatdır. Masazırda giriş hissədə prospekt yola çox yaxın bir məsafədə. 100 metr məsafəsi var yolla evin. İki mərtəbə, dörd bir tərəfi qoşadaşdır. Birinci mərtəbə monolitdir, ikinci mərtəbə monolitdir. Tam mülkiyyət kupçadır. Qiymət 172 min manatdır. Otaqlar həqiqətən çox iridir. Ümumi 5 otaqdan ibarətdir. Geniş həyəti, geniş otaqları və təmiri əladır, superdir. Burada da yerləşir digər bir yataq otağı. Dəyərli izləyicilər, bu evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, yuxarıda əlaqə nömrəsi var. Zəng edib məlumat alıb gəlib evə yerindəcə baxa bilərsiniz. Yəni bu gün üçün bazar qiymətində çox qat-qat aşağı verir. Çox əla bir qiymətdir. Əlavə sual olsa zəng edib məlumat alın.